2000. ilin sentyabrın 1'inden itibaren, yəni 21 ildeki fəaliyyət göstərən, ölkənin özəl telekanallarından biri olan Lider TV-nin yayımı 1 iyun, gecə saat 12-dən itibaren dayandırılır. Əsas meyarı özəl, peşəkar və rəngarəng proqramların hazırlanması olan 30 avqust 2001-ci ildən dünyaya yayımlamağa başlayan televiziya əməkdaşları artıq illərdir çalışdığı məkanla vidalaşmağa başlayıb. Onların içərisində həm hazırda, həm də keçmişdə çalışan əməkdaşlar var. Hər birinin hissləri isə eynidir. Bugün bizim üçün çox təsirli bir gündür. Eyni zamanda hər birimiz çox qəribə hisslər keçirdik. Çünki neçə ildir işlədiyimiz doğma kanalımızdan ayrılıq xəbərini almışıq və bu bizə çox təsir edir təbii ki. Mən də bu kanalda, yəni 2013-cü ildən fəaliyyət göstərəm. 18 il bu televiziyanın əməkdaşı oldum. Mən şərəf duyuram. Mən şərəf duyuram ki, məhz Lider televiziyasının məzunu olmuşam. Mənim bu mərhələyə çatmağımda, bu səviyyəyə çatmağımda Lider televiziyasının böyük rolu olubdur. Qeyd edək ki, televiziya 2016-cı ilin yanvarın 15-də Azerspace 1 Pekində HD sınaq yayımına başlayıb. Lakin bu yayım bir aydan sonra dayandırılıb. 8 yanvar 2019-cu ildə qismən geniş ekran formatlı yayıma keçib. Ötən ilin iyunun 16-sında müflis elan edilib. Bu ilin mayın 24-də isə Milli Televiziya və Radio Şurasının iclasında televiziya və radio yayımı sahəsində mövcud vəziyyət müzakirə olunub. Müzakirəyə əsasən, Lider TV və Radio Azərbaycan MMC-nin müflisləşməsinin məhkəmənin qanuni qüvvəyə minmiş qətnaməsi ilə təsdiq olunduğu nəzərə alınaraq, Milli Televiziya və Radio Şurası Lider TV-nin televiziya və radio yayımının 1 iyun 2021-ci il tarixində gecə saat 12-dən itibarən dayandırılması barədə qərar qəbul edib.